Azərbaycanda son illər ərzində 90 minə yaxın nikah bağlanıb. Eyni müddətdə 8700 nikah pozulub. Son 6 il ərzində boşanma halları 2 dəfə artıb. 26 min uşaq nikahdan kənar anadan olub. Qarşılıqlı hörmətin olmaması. Qarşılıqlı anlaşmanın olmaması. Psixoloji cəhətdən ailə qurmağa hazır olmamaq. Erkən yaşda ailə qurulması. Səbəblər çoxdur. Nəticə birdir. Boşanma. Bu, bizi narahat edir. April 21 2011-ci il tarixində Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevin fəal gənclərlə görüşü. Ümumiyyətlə, Azərbaycanda tendensiya var ki, ilə ilə boşanma statistikası çoxalıb. 2011-ci ildə birinci kvartala görə 15 mindən artıq nikah olub, 2 mindən artıq boşanma olub. Böyük statistika. Nəzər alsaq ki, bölgələrdə boşanmanın sahibi o qədər çox böyük kütlə daşınmasa, mən təsəvvür ki, Bakıda nə qədər boşanma var. Bu da gənc ailələrin birbaşa zərbə vurdu. Bununla bağlı dövlət proqramında belə bir dəyərlər, ümumiyyətlə, gələcəkdə 10 ildən, 20 ildən sonra bu gənc ailə institutu gələcək böyüyü, onun övladı böyüyü, nəvəsi böyüyü. Məsələn, bununla bağlı kifayət qədər işlərin aparılmasına əsas var. Yəni, bu iki istiqamətdə, yəni sözümü demək istəyirəm ki, ona görə ki, kartika göstərdi ki, bu istiqamətdə biz işləsək daha yaxşı olardı. Sağ olun, siz onda konkret təkliflərinizi verin. Və biz baxaq, bu məsələ ilə bağlı hansı addımlar atıla bilər. Əlbəttə, boşanmanın artımı bizi də narahat edir. Ancaq burada düzgün addımlar atılmalıdır. Burada əlbəttə biz inzibati yollarla heç nə əldə edə bilmərik. Konkret belə mexanizmlər olsun ki, yəni, təbii yollarla biz bu məsələni əlbəttə ki, bilməliyik, dərindən araşdırmalıyıq və konkret təkliflər olarsa, müəyyən mənada bu məsələni də biz proqramda nəzərə ala bilərik. 7 iyul 2011-ci il. Azərbaycan Gəncliyi 2011-2015 dövlət proqramı təsdiq edildi. Maddə 6.6.5. Erkən nikahların qarşısının alınması məqsədi ilə maarifləndirmə işinin aparılması, gənclərin hüquqlarının müdafiəsi və ailə institutunun gücləndirilməsi. Vətəndaş cəmiyyətində debat ictimai birliyi öz strategiyasında gənclər arasında sağlam ailə dəyərlərinin inkişafına dəstək olmaq üçün gənc ailələrin davamlılığının təmin olunmasında dövlətin təsiri mövzusunda Respublika Gənclər Debat Forumunun keçirilməsinə qərar verdi.
1 dekabr 2011-ci il tarixində gənclər arasında sağlam ailə dəyərlərini təbliğ etmək üçün mən sağlam ailəni belə görürəm şüarı altında sağlam ailə müsabiqəsinə start verildi. Başlandığı gündən böyük maraqla qarşılanan müsabiqədə 26 nəfər iştirak etdi. 15 dekabrda müsabiqədə ən çox bəyənilən 5 şəkil final mərhələsinə buraxıldı və Vətəndaş Cəmiyyətində Debat İctimai Birliyinin İdarə Heyəti tərəfindən qalib seçildi. Müsabiqə zamanı 15 gün ərzində 26 şəkili 4000 nəfər bəyəndi. 5495 nəfər rəy bildirdi. 58142 nəfər tərəfindən səhvəyə baxış oldu. Biz sağlam ailəni belə görmək istəyirik. Mehribanlıq saadətdir, mehribanlıq saadətdir, saadəti yaşadalım. Ömrün şövqü məhəbbətdir, ömrün şövqü məhəbbətdir, məhəbbəti yaşadalım. Ömrün şövqü məhəbbətdir, məhəbbəti yaşadalım. Üstümüzdən keçdi külək, üstümüzdən keçdi külək, şən zarafat şirin gələk. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək gülək. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək gülək. Hardasın ay meşit kazın, gel gör senin cennetimi ne celalı var. Kur yandıran mehribanlık ışığıdır, mehabbetle yanan çırak, mehabbetle yanan çırak, güneşten de ışıldıdır. Mehabbetle yanan çırak, mehabbetle yanan çırak, güneşten de ışıldıdır. Sağlam ailə, qarşılıqlı hörmət, qarşılıqlı anlaşma, qarşılıqlı dözümlülük, qarşılıqlı səmimiyyət, qarşılıqlı sevgi.